Salam, hər vaxtınız xeyir olsun əziz izləyicilər. 2009-un Ford Escape-ini təqdim edirəm sizə. Ətraflı avtomobili göstərəcəm qardaşlar. Ətraflı danışacağam avtomobilimizin haqqında. Təkərlərimiz təzə, əla vəziyyətdə. Kosmetikada heç bir problem yox. Bazar qiymətindən çox aşağı qiymətə çıxıb satışa. Salon çox səliqəli vəziyyətdədir. Bir dənə işə salaq avtomobilimizi. Mühərrik sürətlər qutusu tam olaraq əla vəziyyətdə. Bir dənə baxın avtomobilin gözəlliyinə. Bu qiymətə, yəni 9900 manata heç harda bu cipdən yoxdur. Bazar qiymətindən qat-qat aşağı. Avtomobilimizin udarı yoxdur, belə qeyd eləyim. Bir dənə zəhmət olmasa kapotu aç göstərim. Mühərrik sürətlər qutusu tam əla vəziyyətdə. Baxın, hal-hazırda mühərrik işlər vəziyyətdədir. Bir dənə Bakavin. Bakavinlər, longeronlar əla vəziyyətdə. Zavod birkası. 2009-cu il. Avtomobilimizin son qiyməti 2.5 motordur, bunu da qeyd eləyim. 2.5 benzin mühərrik. Avtomobilimizin son qiyməti 9900 manat, bir də ofis haqqı. Əlaqə nömrəmiz səhifədə qeyd olunub. Keçid alıb səhifədən əlaqə saxlayıb gəlib avtomobilə yerində baxa bilərsiniz.